Salyanda kollektor qazıntısı zamanı partlamamış mərmilər aşkarlanıb. Bu barədə Kanal 13-ə Daxili İşlər Nazirliyinin mətbuat xidmətinin Şirvan regional qrupundan məlumat verilib. Belə ki, mayın 19-unda Salyan rayonunun Daykənd kənd ərazisində Salyan rayon su kanal idarəsinin əməkdaşları tərəfindən kollektor qazıntısı işləri aparılması zamanı həmin ərazidə 29 ədəd partlamamış mərmi aşkarlanıb. Hadisədən sonra ərazidə qazıntı işləri dayandırılıb və aidiyyatı qurumlara məlumat verilib. Əraziyə Salyan rayon polis şöbəsinin və Fövqəladə Hallar Nazirliyinin əməkdaşları cəlb olunub. Faktla bağlı araşdırma aparılır.